Müştərilərimiz xoş gördü sizləri. Binə Savxozda belə gözəl 3 otaqlı, 3 sotun içində geniş evimiz çıxıb satışa. Evimiz yerləşir Bağça yol adlanan bir yerdə, Xəyallar adlamasına yaxın bir yerdə. Həyətində əlavə sanitar sanuzel qovşağımız var. Əllamdır. Maşın sarcına kimi hər bir şey var. Keçəyim inşallah evimizin içərisinə. Evimiz çox gözəldir. Şəxsi tikilidir. İstipolla ev. Evin hər bir tərəfinə giriş çıxışı da var. İnşallah keçən evimizin içərisinə. Evimizin məhəlləsidir. Xəyallar Adasının gördüyünüz kimi binalarına kimi görsənir hər bir şey. Evimizdə gördüyünüz kimi kamera sistemi, hər bir şey var. Onlarda qalır. Girəndə koridor sistemidir. Koridorda istipoldur. Sağında yerləşir mətbəxdir. Geniş mətbəx mebeli tam qalır. Solunda geniş sanitar sanuzel qovşağı. Keçən inşallah evimizin içərisinə. Girəndə qonaq otağıdır geniş, gördüyünüz kimi. Çox geniş qonaq otağıdır. İki dənə də geniş yataq otağımız var. Burada yerləşir bir yataq otağımızdır. Bu da bizim ikinci yataq otağımız. Dəyərli müştərilərimiz, evimizin qiyməti 65 min manatdan çıxıb, profildə nömrəmiz var. Allah xeyrini versin.